Ağstafa polisi bir şəxsi saxlamaqla iki cinayet aşkarlayıb və gələcəkdə baş verə biləcək digər cinayetin qarşısını alıb. Saxlanılan şəxsdən narkotik və silah götürülüb. Şübhəlinin dediklərinə inansaq, başına gələnlər balıq tutmaq həvəsinə düşəndən sonra gəlib. Kür qırağında gördüyü bitki onun çaya nə məqsədlə gəlməsini unutdurub. Ağstafa rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamada şübhəli bilinən, əvvəllər məhkum olunmuş rayon sakini Natiq Sadıqov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı bir ədəd sellafon torbada qurudulmuş marixuana aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri ilə Natiq Sadıqovun əlindəki digər sellafon torbaya baxış keçirilən zaman oradan bir ədəd revolver markalı tapança və 4 ədəd Makarov tipli tapançaya aid patron aşkarlanıb. Kürün qırağına balıq tutmağa getmişdim, gördüm o kanapla var, oradan biraz kanapla yığdım torbaya. Dedim qurusun, bir yerə qoydum, dedim ərdən balıqa qatırsıram. Onu qoyunda gördüm orada bir az tikiliş var belə. Tikilişin böyle gördüm salafan var. Salafanı belə götürəndə gördüm pistolet. Açdım pistolet, 4 dənə güllü. Onu da orada gizlətdim elə nəşələn bir yerdə. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam edir.